Ay yarım əvvəl arzulayırdıq ki, 2023 gözəl keçsin. Amma gözəlliyin qılısı belə yoxdur 2023-də. Sanki dünyada qiyamət günü yaşanır. Yaponiyada da 4,9 bal gücündə zəlzələ baş verib. Bəd xəbərlərin içində xoş xəbərlər axtarırıq. Günlər sonra dağıntıların altından sağ çıxan adamların yaratdığı ümid insanları ayaqüstə saxlayır. Yaxınları dağıntıların altında qalan adamlarda da ümid yaradır. Körpə-körpə uşaqlar möcüzəvi şəkildə burunları qanamadan sağ çıxırlar. Bir dənə də görüntü tapmışam, siz də baxın. Zəlzələ zamanı Qazi Antep xəstəxanasının görüntülərinə tuş gəlib. Deməli, tibb bacısı özü qaçmır, gedir xəstə uşaqları da təxliyə edir. Verin də bu adama qəhrəman adını. Bir insan başqa necə qəhrəman olmalıdır ki? Spider-Man kimi birini gözləyirsinizsə, gəlməyəcək. Qəhrəmanlıq, mərdlik budur. Türkiyədə daşı daş üstə qoymayan zəlzələdə özündən qabaq körpələri fikirləşən insanın bilirsiniz nə boy dürəyi var. Ora bütün dünya xəritəsi yerləşər. Amma heyf ki, bu hadisədə bütün adamlar sağlam və mərd deyil. Oğurluq eləyənlərin ardı arası kəsilmir. Əksəriyyəti də Suriyadan gəlmiş miqrantlardır. Sənə qucaq açmış ölkəyə necə belə davrana bilərsən? Axı sənin ölkəndə də belə eyni hadisə baş verib. Empati duymaq o qədər də çətin olmamalıdır. 800 kilometr yol gəlib yardım gətirən tırların qabağını kəsib soyurlar. Sırf bu adamların kök kəsilsin deyə elə bu dünya dağılsa yaxşıdır. Pula görə bu insanların yaşadığı həyata bax. İngiltərədən xilas etmə qrupları gəlir, Türkiyədə tunellər qazıb oradan insanları çıxardır. Türkiyənin çörəyini yeyənlər isə onu talamaqla məşğuldur. Prezident İlham Əliyevin göstərişi ilə Azərbaycan dövlətinin Türkiyəyə göndərdiyi geniş miqyaslı yardım tədbirlərinə Azərbaycan könüllüləri də qoşulub. Müxtəlif könüllü qruplar gücü bir yerə qoyub, Türkiyədəki qardaşların işlərini nisbətən yüngülləşdirməyə çalışır. Sayları da az deyil. Onlar istə evlərində rahat otura da bilərdilər. Ancaq bir işə könül vermək budur. İnsanların dərdinə şərik olmaq budur. Yaxşı adamların hələ də olması insanı nisbətən rahatladır. Pis adamların köməyi lazım deyil. Heç olmasa mane olmasınlar. Dediyim kimi, 2023 bizə heç də yaxşı şeylər vəd eləmir. Çin hökumətə səmada naməlum uçan obyekt aşkar edib və onu vurmağa hazırlaşdıqlarını bildirib. Amerika Birləşmiş Ştatlarında da eyni hal yaşanıb. Amerikalılar xəbərdarlıq falan da etməyib, vurub. Elon Musk da tweet atıb ki, narahat olmayın. Sadəcə bir neçə dostum mənə dəyməyə gəlmişdi. Bu naməlum uçan obyektlər qısa desək un olar, Kanada, Çin, Uruguay səmalarında görünüb. Bəxtləri gətirib ki, Azərbaycan tərəfdən keçməyiblər. Yoxsa bu dəqiqə Batamdartda maşın bazarında full salon adı ilə satışdaydılar. Biz bəzən vurmuruq, daha betər edirik.